ABŞ-da Tramp ilə yüksəlişə keçən və Çinlə rəqabətə dair yeni məzmun qazanan izolyanizm yanaşması beynəlxalq sistem üçün ciddi dəyişikliklər vəd edir. Xüsusilə Trampın vitse-prezidentliyə namizədi J.D. Vance Çinin hərəkətlərinə nəzarət edə biləcəyimiz yeni nizam formalaşdırmaq istəyirik deməklə daha açıq və qəti mövqe ortaya qoyur. Yeni məzmundakı neo-izolyanizm ABŞ-ın bütün imkanlarını səfərbər edərək qorumağa çalışdığı mövcud nizamın ən çox Çinə sərf etdiyini irəli sürür. Bu səbəbdən neo-izolyanistlər mövcud nizamı dəyişdirməyə hədəf seçiblər. Neo-izolyanistlərə görə ABŞ-ın beynəlxalq nizamda oynadığı polis rolu Çinin beynəlxalq təhlükəsizliyə pul xərcləmədən beynəlxalq ticarətdən böyük vəsaitlər əldə etməsinə imkan yaradır. Beləliklə də ABŞ israrla mühafizə etdiyi nizam vasitəsilə ən böyük rəqibi Çini gücləndirir. Bu dəyişilməlidir. Əsas hesab budur ki, ABŞ-ın təhlükəsizliyi təminatı olmadan beynəlxalq ticarətin həcmi azalacaq və dünyaya ixracatdan böyük pullar qazanan Çin də çətin vəziyyətə düşəcək. Məsələ o həddədir ki, Çin mətbuatında mütəmadi olaraq ABŞ-ın hazırki beynəlxalq rolunu davam etdirməsinin vacibliyinə dair yazılar dərc olunur və izolyanizm yanaşmasının qloballaşmış dünyanı böhrana sürükləyə biləcəyi barədə iddialar dilə gətirilir. Çin tərəfin mövcud nizamı ABŞ-la birlikdə davam etdirə biləcəyinə dair mesajlar ötürür. Əlbəttə ki, Çin eninə boyuna faydalandığı mövcud sistemin davam etməsində maraqlıdır. Bu baxımdan həqiqətən də Trampın hakimiyyətə gəlməsi dünya üçün yeni dövrün başlanğıcı ola bilər. Doğrudan da təcridçilər ABŞ-ı beynəlxalq proseslərdən kənara çəkə biləcəklərmi? ABŞ-ın baş rolda olmadığı bir nizamda yeni balanslar necə formalaşacaq? Qlobal ticarətin və beynəlxalq qurumların aqibəti necə olacaq kimi fundamental suallara cavab tapmaq çox çətindir.